Salam, diqqət mərkəzinə baxırsınız. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin Sochi şəhərinə işgüzar səfəri başa çatdı. Studiyamızın qonağı, Siyasi və Hüquqi Strategiya Araştırmalar Mərkəzinin rəhbəri, siyasi şərhlçi Xəyal Bəşirovla səfərin nəticələrini müzakirə edəcək. Hoş gəltdiniz, Xəyal bə. Çox sağ olun, dəvətə görə təşəkkür edirəm. E, necə düşünürsüz? Görüşün nəticəsi olaraq imzalanan bəyanatda Azərbaycanın e, mövqeyi tam şəkildə öz əksini tapdımı? təşəkkür edirəm sosial görüşü əslində gözlənilən idi və Azərbaycan tərəfi bu görüşə hazırlaşılırdı sadəcə Ermənistan tərəfinin 9-10 noyabr tarixlərində Azərbaycan, qalıb Azərbaycan prezidenti ilə Ermənistanın kapitulyant baş nazirinin görüşmə kompleksləri və eyni zamanda bundan müxtəlif formalarda yayılması nəticəsində həmin görüş müəyyən qədər təxirə salındı və düşünürəm ki, bu iki tərəfli görüş formatı əslində tarixə qovuşdurduğumuz müzakirədən sonra qalmış bəzi problemlərin həlli istiqamətində ən uğurlu və ən real platformadır və məs Bu platformada mövcud problemlərin həlli və onların daha doğrusu müzakirəsi və onların həlli özünü göstərə bilər. Düşünürəm ki, bu Sochi görüşü və üçtərəfli Sochi bəyanatının imzalanmasından sonra bizim 44 günlük ikinci Qarabağ müharibəsindən sonra Azərbaycan dövlətinin Ermənistanla apardığı siyasi və diplomatik müstəvidəki o mübarizəsinin və eyni zamanda informasiya və psixoloji psixoloji cəbhədəki mübarizəmizin ən uğurlu addımlarından biri hesab etmək olar Artıq məlumdur, ictimaiyyətə də məlumdur, mətbuatə də məlumdur. Bəyan, bəyanatın məzmunu və ordakı müddəalar açıq şəkildə bəyan olunub və Azərbaycan tərəfinin mümkün qədər həllinə çalışdığı sərhədlərimizin delimitasiyası və demarkasiyası prosesi ilə bağlı orada konkret açıq şəkildə müddəa öz əksini tapıb və eyni zamanda Azərbaycan tərəfinin 44 günlük ikinci Qarabağ müharibəsindən sonra daim prezident İlham Əliyevin səsləndirdiyi Zəngəzur dəhlizi ilə bağlı məsələ Yəni 30 ilə yaxın bir müddət ərzində münaqişə və təcavüz nəticəsində bloka salınmış iqtisadi və nəqliyyat kommunikasiyalarının blokdan çıxarılması istiqamətində real addımların atılması ilə bağlı müddəada orada əksini tapıb, təbii ki, Azərbaycanın gözlədiyi və mümkün qədər həllinə çalışdığı həmin o məsələlərin müvafiq o bəyanatda, yəni Sochi bəyanatında öz əksini tapması Azərbaycan tərəfi üçün bu bəyanatın çox uğurlu və eyni zamanda sülh sazi istiqamətində ən real addımlardan biri kimi hesab etmək olar. Yəni Azərbaycanın mövqeyini əks etdirən məqamlar Bəli. tamamilə öz əksini tapıb bəyanatda. Bu e, soçu görüşündə belə demək olarsa belə Ermənistanın xüsusi hazırladığı bir məqamlar var idi. E, Hərbi əsirlər, e, Atətin Minskop-u məsələsi, status məsələsi. Yəni bu məsələlər havada qaldı bəli. Və e, maraqlıdır ümumiyyətlə. Bu Ermənistanın görüşlə bağlı ümumiyyətlə son ümidlərinin bıçağa çıxması, yəni belə bir e, qiymət verə bilərikmi ki buna? Bununla da Ermənistanın görüşlə bağlı ancaq artıq bütün son ümidləri də bıçağa çıxdı. Əslində bəli, tamamilə düzgündür. Ermənistanın o təxribat xarakterli istəkləri, o arzuları onun ürəyində qaldı və Nikol Paşinyan hətta o görüşdə Əgər siz bu rəsmi görüşlər üçtərəfli dövlət başçıları tərəfindən keçirilən bir görüşdür, orada istənilən addım, istənilən mimika və jest belə çox mühüm əhmiyyət kəsb edir. Mən düşünürəm ki, o görüşdən öncə məsəl Rusiya dövlətinin başçısı, hansı ki, həmin o Rusiyadır ki, üçtərəfli bəyanatın 10 noyabr tarixli bəyanatın imzalanmasında və müharibənin dayandırılmasında təşəbbüskâr, vasitəçi və iştirakçı kimi iştirak edib, çıxış edib və eyni zamanda 10 noyabr tarixli bəyanatdan sonra 11 yanvar tarixli maska bəyanatının imzalanmasında iştirak elayıb və bu gün də, daha doğrusu 26 noyabr tarixində də Sochi şəhərində müvafiq Sochi bəyanatının imzalanmasında iştirak etdi və məş prezident Vladimir Putin görüşdən öncə Ermənistanın baş naziri ilə deyil, Azərbaycan dövlətinin başçı prezident İlham Əliyevlə görüşdü, müəyyən müzakirələr elə apardı. Yəni bu bir daha onu sübut edir ki, bu görüşdən öncə, yəni üçtərəfli görüşdən öncə müzakirə aparılması və razılaşdırılması tərəf Azərbaycandır. ve ondan sonra e Vladimir Putin özünün çıxışında da qeyd etdi ki, biraz sonra bizə Ermənistanın baş naziri də qoşulacaq. Yəni bütün bunlar bir daha sübut edir ki, burada Yəni görüş ardıcıllığı da elə bir şeydir. Bəli, görüş ardıcıllığı da çox mühüm əhmiyyət kəsb edir. Çünki biz istəsək də, istəməsək də tək Azərbaycan və Ermənistan cəmiyyətinin deyil, regionun və hətta dünyadakı bir sıra qüvvələrin və güclərin diqqət mərkəzləri məssoçi idi. Çünki Ermənistanla Azərbaycan arasında Ermənistanın o təcavüzü və işğalı nəticəsində 30 il ərzində mövcud olan o münaqişədən sonra münaqişənin həlli istiqamətində Ermənistanın kapitulyasiyası ilə Azərbaycanın qələbəsi ilə bitmiş və 10 noyabr təxlil bəyanatının imzalanmasından sonra bütün dünya dövlətləri xüsusilə də elə ermənipərəst siyasət yürüdən bir sıra dövlətlər və təşkilatların özləri belə keçmiş münaqişə ilə bağlı məsələlərə münasibət bildirərkən beynəlxalq hüquqi status almış 10 noyabr tarixli və 11 yanvar tarixli bəyanatlara istinad edirlər. Mən düşünürəm ki, artıq istinad edilə ediləsi növbəti bir sənəd meydana çıxdı və bu sənəd də Azərbaycan tərəfinin üstünlüyü və Azərbaycan tərəfinin üçün pozitiv yanaşma tərzi ortaya qoyan bir sənəddir. Hesab edirəm ki, o görüşlərin, o protokolla rəsmiləşdirilmiş o görüşlərin ardıcılığı və eyni zamanda orada səsləndirilən bütün fikirlər məhz görüşün hansı məcrada ə in çap etdığı daha doğrusu davam etdiyini və kimin üstünlüyü ilə hansı tərəfin üst üstünlüyü ilə və hansı tərəfin istəklərinin həmin o sənəddə əks olunacağı ilə bağlı məqamlara açıq şəkildə Doğrudan da maraqlı idi. Yəni birinci ə, prezident İlham Əliyevlə görüş oldu, sonra iş tərəfli görüş, və sonra və Ermənistan baş naziri ilə görüş. Yəni bu özü də bir göstəricidir. Bilirsiz nəyə belə oldu? Mən düşünürəm ki, Ermənistan tərəfi maksimum dərəcədə çalışırdı ki, məsə o görüşdən öncə Qərb tərəfinə yönəlsin və Qərbdə bir görüş keçirsin amma Ermənistan tərəfi də bilir, biz də bilirik ki, real məsələlər mən öz xəssimən əvvəllər də qeyd etdim, real proseslər burada həll olunur. Biz üçtərəfli 10 noyabr tarixli bəyanatı Avropa ilə imzalamamışıq. Biz onu Rusiya ilə imzalamışıq. Biz 11 yanvar tarixli bəyanatı Avropa ilə və ya xod Brüsseldə imzalamamışıq. Biz bunu Rusiya ilə üçtərəfli qaydada imzalamışıq və əgər biz münaqişənin həlli kimi həmin o bəyanatları əsas götürürüksə və eyni zamanda ə, müharibənin sonu kimi rəsmiləşdirmə aktı olaraq həmin o bəyanatları götürürük götürürüksə biz ə, açıq şəkildə bizə məlumdur ki bu problemlər hansı ki o 10 noyabr tarixli və 11 yanvar tarixli bəyanatlarda öz əksini tapıb və hələ də Ermənistanın o təxribatçı addımlarının nəticəsində həllini tapmayan həmin o problemlərin həlli də məhz bu platformada reallaşmalıdır. Ə, ə, əks təqdirdə bu biz heç bir görüşdən yayımmırıq. Azərbaycan dövləti xüsusilə də prezident İlham Əliyevin hakimiyyətdə olduğu 17-18 il ərzində Əksinə də keçmiş Qaraqabğ münaqişəsi ilə bağlı bütün dialoqlar Azərbaycan açıq olub. Yetər ki, Azərbaycan tərəfinin əsas istəyi və tələbi ondan ibarət olub ki, Ermənistan sadəcə bu danışıqlarda səmimi olsun, obyektiv olsun və həmin o danışıqlara sülh və danış danışıqlar yolu ilə keçmiş o problemin həllinə konstruktiv yanaşma tərz ortaya qoysun. Amma Ermənistan çox təəssüflər olsun ki, daim qeyri-konstruktivliyi nümayiş etdirib, obyektivsizlik nümayiş etdirib və danışıqları sadəcə görüntü nə edir? Xanımə, siz də qeyd etdiniz Brüssel görüşü. Ümumiyyətlə Sochi görüşündə əldə olunan razılıqlar elə belə ki Brüssel görüşünün əhəmiyyətini azaldırmı necə düşünürsüz? Əslində bilirsiniz, Ermənistan tərəfi Brüssel görüşünə can atırdı. Çünki niyə? Ona görə ki keçmiş müharibədən sonra Azərbaycanın ərazilərinin İ 20 faizi işğal altında olmasına, təcavüzə uğramasına və Ermənistan tərəfindən darmadağın edilib çapulub talamasına baxmayaraq, həmin o Avropa və Brüssel, Avropa İttifaqı Ermənistan'a, işğalçı Ermənistan'a 2.6 milyard avroluq yardım göstərdi. Azərbaycan'a isə bu qədər zərərə rəğmən və eyni zamanda ərazilərinin hələ də bərbad vəziyyətdə olmasına rəğmən Azərbaycanla münasibətdə 140 milyon avroluq yardım paketi ortaya qoydu. Mə Ermənistanı şiirlikləndirən məhz bu yardımlardır, bu iyanələrdir. Çünki Ermənistan 30 ilə yaxın bir müddət ərzində Azərbaycana qarşı bu düşmənçilik və təxribat xarakterli siyasətini məhz o xarici iyanələr və yardımlar hesabına həyata keçirib. Mən düşünürəm ki, Sochi görüşü əslində real platformadır, amma Brüssel görüşündə təbii ki, Azərbaycan az öncə qeyd etdiyim kimi istənilən dialoqa hazırdır və istənilən tərəf əgər bu proseslərin gedişatı zamanı istənilən problemin həlli istiqamətində real platforma təklif edən istənilən dövlətə və təşkilata açıqdır. Amma Brüsseldə hansı məsələlər müzakirə olunacaq? Mən düşünürəm ki, hər bir halda Azərbaycan orada da özünün rəsmi, prinsipiyal və qətiyyətli mövqeyini prezident İlham Əliyevin simasında ortaya qoyacaq. Amma hər bir halda Ermənistan ora can atmasında təbii ki, mən düşünürəm ki, orda müəyyən erməni-pərs qüvvələrinin Ermənistana hansısa vədlər verməsinə görədir. Amma hər bir halda yenə də qeyd etdim ki, real platforma məhz Sochi-də idi ki, orada da real sənəd qəbul edildi. Bu da Sochi bəyanatı idi. Sochi bəyanatına yenə danışacağıq, amma istərdim ki, bir məqamada toxunaq. Rusiya prezidenti Vladimir Putin belə deyək də Ermənni tərəfinin belə qıcıqlandıran dəhliz ifadəli bir diş dəfə istifadə etdi və bu ümumiyyətlə maraqlıdır. 10 Noyabr bəyanatında razılaşdırılmış dəhliz məsələsinə Rusiyanın prinsipal mövqeyini sərgiləyir sizə bax bu ifadənin bir neçə dəfə təkrarlanması. Əslində bu ə, Zəngəzur dəhlizi artıq reallıdır, tarixi reallıqdır və tarixi zərurətdir. Burada ə, bu Zəngəzur dəhlizinin reallaşmasına heç kim və ya heç nə mane ola bilməz. Prezident İlham Əliyevin təəbirincə də desək Ə, amma Rusiya tərəfinin burada təbii ki, marağı açıq şəkildə ortadadır. Rusiya dövlətinin başçı təşkilat Sochi bəyanatı, Sochi görüşü zamanı deyil, bütün bu çıxışlar zamanı keçmiş Qarabağ mənasına münasibət bildirərkən daim bütün iqtisadi və nəqliyyat kommunikasiyalarının blokdan çıxarılması istiqamətində təşəbbüslər ortaya qoyur və məsələ bu da açıq şəkildə burada başqa nəqliyyat və iqtisadi kommunikasiyalardan söhbət gedə bilməz, çünki bizim məs tarixi ərazilərimizdən keçən Qərbi Zəngəzur ərazisindən sən Zəngəzur dəhlicidir ki, bunun reallaşdırılması istiqamətində ə, proseslərdən söhbət gedir. Bir də ə, az öncə qeyd etdiyimiz kimi sənədlərimizin delimitasiya və demarkasiyası prosesi ilə bağlı Ermənistan tərəfinin mövqeyi də bəllidir. Sadəcə mən düşünürəm ki, Nikol Paşinyan Ermənistanın daxilindəki revansist və qisasçı qüvvələrdən müəyyən qədər qorxur hələ ki. Sadəcə cəmiyyəti ə, belə deyim, subnimal mesajlar verməklə müəyyən formada mərhələli şəkildə buna hazırlamağa çalışır. Onun bütün çıxışlarında da bunu şahid oluruq. Çünki o söçü görüşündən öncə də mətbuat konfransı çağırdı və həmin o mətbuat konfransında hətta Zəngəzur dəhlizi ilə bağlı məsələyə də münasibət bildirib və eyni zamanda Zəngəzur Ermənistanın Zəngəzur hissəsindən olan bəzi vəzifəli şəxslə görüşü zamanı da bu kimi fikirlər səsləndirdi ki, Azərbaycan tərəfi biz Zəngəzur dəhlizinin reallaşdırılması istiqamətində addımlar atmasaq, Azərbaycan hər gücündən istifadə edəcək. Çünki Azərbaycan dövlətinin rəsmi mövqeyi bəllidir. Mən düşünürəm ki, Rusiya prezidentinin dilindən bu fikirlərin səslənməsi əndirilməsi təbii ki Ermənistan tərəfinin müəyyən qədər qızıqlandıra bilər amma hər bir halda Ermənistan cəmiyyəti və Ermənistan dövlətini idarə edən şəxslərin özü də xüsusilə Nikol Paşinyan da bilir ki, başqa alternativ bir yol yoxdur, çıxış yolu yoxdur və hər bir halda Azərbaycan tərəfi qısa bir müddət ərzində Zəngəzur dəhlizinin reallaşdırılması istiqamətində Ermənistansız da belə həmin o addımları ata bilər. Necə ki biz Ermənistan tərəfinə daim sərhədlərimizin delimitasiyası və demarkasiyası prosesi istiqamətində təşəbbüslər ortaya qoyuruq. Ermən tərəfi bundan yana isə hətta Azərbaycan Ermənistan da əmindir ki, Azərbaycan bir tərəfli qaydada da belə həmin o sərhədlərin delimitasiyası və demarkasiyası prosesini həyata keçirə bilər. Məsələn bax bəs bu məsələlərlə bağlı Sochi bəyanatı Ermənistanın üzərinə hansı öhdəlikləri qoyur? Susi bəyanatı Ermənistanın üzərinə Ermənistan baş nazirinin rəsmi mövqeyi də ondan ibarət idi ki, o bəyanatın mətbuatə və cəmiyyətə açıq elan edilməsindən əvvəl Nikol Paşinyanın dilindən də səsləndirildi ki, Ermənistan tərəfi artıq sadəcə sözdə deyil, sərhədlərin delimitasiyası və demarkasiyası prosesinə real şəkildə addımlar atmaqla hazırdır və eyni zamanda nəqliyyat və iqtisadi kommunikasiyaların açılması istiqamətində, yəni bu da bir mənalı şəkildə Zəngəzur dəhlizinin ündə ehtiva edir. Çünki biz siz biz Ermənistan tərəfinə regionda sülhün tərkəsliyin və sabitliyin təminatının mövcud olması üçün Bu şərtlə Ermənistana Laçın dəhlizindən istifadə etmək şansını tanıdıq. Bu da nə deməkdir? Ermənistan dövlətinin Ermənistan tərəfindən Azərbaycan ərazilərində yaşayacaq ermənilərlə dəhlizin mövcud olmasıdır. Yəni həmin o Laçın dəhlizinin aparacağı yer də Azərbaycan ərazilərində, amma Zəngəzur dəhlizinin reallaşacağı təqdirdə bu Zəngəzur dəhlizi Azərbaycanın bir ərazisini, yəni Qərb regionunu Azərbaycanın digər müstəqil Azərbaycanın tərkib hissəsi olan Naxtəş muxtar respublikaçı ilə birləşdirəcək bir dəhlizdir. Əslində burada Cəngəzür dəhlizinin Laçın dəhlizindən üstünlüyü var ki, aşağı olması dey yoxdur. Düşünürəm ki, Ermənistan tərəfi bu reallığı dərk edir və artıq Rusiya dövlətinin də konkret və prinsipiyal şəkildə bu məsələyə münasibət bildirilməsi, prezident Vladimir Putin'in bu fikirləri səsləndirməsi və konkret olaraq Soti bəyanatı ilə birmənalı şəkildə bu iki problemin öz həllini orada ə, tapması və o müddəalarda əks olunması artıq Ermənistan üçün başqa çıxış yolu qoymur, Ermənistanın yayılmağa imkanlarını daraldır. Hesab edirəm ki, hər bir halda bundan sonra artıq real addımlar atılmalıdır. Məs Vladimir Putin də həmin görüşdə öz fikrini bildirdi ki, yəni görüşdən sonrakı həftə, yəni bu həftə ərzində həmin o ə, nəqliyyat və iqtisadi kommunikasiyaların reallaşdırılması, açılması, blokdan çıxarılması və sərhədlərin delimitasiyası və demarkasiyası prosesinin həyata keçirilməsi və reallaşdırılması üçün yaradılmış baş nazirlərin mavinləri səviyyəsindəki o komissiya artıq cəmiyyətə elan edəcək ki, hansı proseslər ə, üçün real addımlar atılacaq və hansı razılaşmalar konkret şəkildə əldə edilib artıq. Yəni bax üçtərəfli bəyanat sizin dediyiniz o komissiyanın yaradılması, bunlar hər biri ə, ayrılıqda və ümumiyyətlə bir yerdə sülh sazişinin imzalanması prosesinin təzələşdirilməsinə xidmət edə bilərmiz. Əslində bəli, əlbəttə bu konkret olaraq Azərbaycanın elə 44 günlük ikinci Qarabağ müharibəsində də prezident İlham Əliyevin dilindən səsləndirildiyi kimi biz Ermənistanı sülhə məcbur etmə prosesini həyata keçiririk. Bizim üçün regionda sülhün tərkəsinin və sabitliyin təminatı hər şeydən öndədir və təbii ki Azərbaycan dövlətinin ərazi bütövlüyünün, sərhədlərin toxunulmazlığının təmin olunması şərti ilə və prezident İlham Əliyev daim bu fikri səsləndirir və İkinci Qarabağ müharibəsindən sonra müzəffər ali başkomandan və qalib dövlətin başçısı prezidenti olmasına baxmayaraq prezident İlham Əliyev daim özünün çıxışlarında həm ölkə daxilində, həm işğaldan azad etdiyimiz ərazilərə səfərlər edərkən və eyni zamanda beynəlxalq möhtəvər tədbirlərdə, yüksək tribunallarda çıxışları zamanı heç də təvazökarlıq e e edib, qalıb ölkənin başçısı və müzəffər ali başkomandan kimi deyil, ə, regionda sülhün və tərkəsizliyin təminatı istiqamətində təşəbbüslər ortaya qoyan regional lider kimi çıxış edib. Mən düşünürəm ki, bu da elə Ermənistan cəmiyyətinə və eyni zamanda dünyada işə düşən o Ermənin maşınına bir mesajdır. Azərbaycan tərəfi əs əs əslində elə Ermənistanın özü üçün də real şanslar təqiyən regiondakı o sülh və tərkəsizliyin təminatı istiqamətində yeni geosiyasi reallıq ortaya qoyub və bu Ermən tam cəmiyyətin də xeyrinədir. Ermənistan cəmiyyəti 30 ilə yaxın bir müddət ərzində Azərbaycanın ərazilərini işğal etməsinə, Azərbaycana qarşı təcavüz siyasəti yuritməsinə, Azərbaycan insanlarına qarşı soyqırım cinayətləri törətməsinə baxmayaraq daim hağırırdı ki, onu Azərbaycan və Türkiyə siyasi və iqtisadi blokadaya salıb. Amma bu gün biz Ermənistana imkan yaradırıq ki, bu siyasi və iqtisadi blokadadan çıxmaq şansını reallaşdırsın, daha doğrusu o istiqamətdə bunu dəyərləndirib real addımlar atsın. Amma yenə də Ermənistan bütün dünyaya bəyan edir ki, daha igərür ki Baş e, bu iqtisadi və siyasi blokada çıxmaq Ermənistanın ziyanlıdır. Əslində bu təzadlı bir siyasətdir, Ermənistan tərəfindən daim yürüdülür. Amma xəyəliniz, e, soçu görüşündən sonra biz elə bil ki, Ermənistan cəmiyyətində bir dəyişiklik müşahidə edirik. Məsələn, e, elə yerli əhali özü e, etiraz edir. Məsələn, xaricdən münaqişəni körükləyən, revanşist qüvvələrə etirazını bildirir. Yəni e, onların özlərinin üzləşdiyi problemlərin həllini istədiklərini ifadə edirlər. Alına müsahibələrə e, baxırıq. Yəni nəticə itibarlə elə bil cəmiyyətin özündə də soçu görüşünə sonra daha e, Ermənistanın gələcəyini düşünən insanların bir əks reaksiyasını gördük ki, bəli, kommunikasiya e, bərpa olunmalıdır. Biz e, regiondakı bu proseslərə qoşulmalıyıq. Bax belə ifadələr də səslənir. Elə bil cəmiyyətin içində də bir ikitərəflik var. Bilirsiniz, əslında cəmiyyət öz mövqeyini Ermənistanda bu ilin iyununda keçirilən ərcan parlament seçkilərində öz mövqeyini ortaya qoydu. Sadəcə Ermənistan cəmiyyətində müəyyən revansist qüvvələr var ki, onlar da keçmiş Qarabağ ə, klanının üzvləridir ki, konkret adlarını çəkim ki, Robert Kaçalyan və Sergiy Sarkis, Sarkisyanın başçılığı altında müəyyən qüvvələrdir və onların da artıq siyasi ehtiyatları, siyasi resursları tam tükənib, sıfıra bərabərdir və bunun da belə olmasında Azərbaycan dövlətinin və prezident İlham Əliyevin çox böyük rolu oldu. Çünki Biz e, işğal altında olan ərazilərimizi işğaldan azad etdikdən cəmi heç bir həftə keçməmiş, yəni 10 noyabr tarixli bəyanatın imzalanmasından 6 gün sonra 16 yanvar tarixindən başlayara, daha doğrusu 16 noyabr tarixindən başlayaraq Azərbaycan dövlətinin başçısı prezident İlham Əliyev və Azərbaycanın birinci vitse prezidenti Meyrəman Xanım Əliyeva həmin işğaldan azad etdiyimiz ərazilərə intensiv şəkildə səfərlər edərək həmin ərazilərdəki o dağıntıları O təalanları, o vəhşilikləri və vandallıqları həm Ermənistan cəmiyyətinə göstərdi, həm də beynəlxalq ictimaiyyətə göstərdi və Ermənistan cəmiyyətində həmin onları idarə edən 20 ildən artıq müddətdə idarə edən o vəhşilərin hansı siyasi mahiyyətə və məzmuna malik olması ilə bağlı təsirət yarandı və ə, eyni zamanda beynəlxalq ictimaiyyət Ermənistanın özü haqqında formalasdıdığı o miskin və qədim mədəniyyətə qadın tarixə malik olan bir xalqdan əslində hansı vəhşi və vandal bir topluma aid olduğunu ortaya qoydu. Bu prosesi həyata keçirməklə əslində prezident İlham Əliyev Ermənistan cəmiyyətində O erkən parlament seçkilərində onlara deyil, müharibəsizliyə və eyni zamanda regionda sülhün və tərkəsliyin təmin olunması istiqamətində yüridilən siyasətə səs verməyə məcbur etdi Ermənistan cəmiyyətini və Ermənistan cəmiyyəti əslində Nikol Paşinyana deyil, Ermənistan o vəhşilərə, o qısasçılara və revansistlərə səs verməməsini ortaya qoyub yeganə alternativ kimi Nikol Paşinyana səs verdi. Mən düşünürəm ki, əslində Azərbaycan dövlətinin yürütdüyü bu pragmatik xarici siyasət və uğurlu diplomatiya prezident İl Ham Əliyevin o daim fəaliyyəti ilə çalışmasının məntiqi nəticəsidir ki, bu gün Ermənistan cəmiyyətində artıq həmin o revansist və qisasçı qüvvələrə qarşı mövqe ortaya qoyulub. Və, və bu, bu dəyişiklik də elə belə ki sülh sazişinə də bu təsir eləyə bilər. Əlbəttə, bəli, Azərbaycan dəşik. tərəfinin çalışdığı yeganə yekun olaraq sülh sazişinin imzalanmasıdır ki, bu da mütləq şəkildə mövcud sülh sazişinin imzalanması üçün Azərbaycan tərəfinin rəsmi və prinsipal mövqeyinin bundan ibarətdir ki, Ermənistan Azər Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır. Təbii ki, bu gün Ermənistana rəhbərlik edən Nikol Paşinyan da müəyyən avanturist siyasət ortaya qoyur ki, və fikri səsləndirir ki, 91-ci ildə biz artıq Azərbaycanın ərazi bütövlüyünə sərədlərin tanımışıq. Bu bir formada hansısa şəkildə məsuliyyəti öz üzərindən əvvəlki o iqtidarın üzərinə atmağa, özünün sələflərinin üzərinə atmağa çalışmaq deməkdir. Amma mən düşünürəm ki, Ermənistan tərəfi 90-cı illərin əvvəllərində Azərbaycan ərazilərini, Azərbaycan sərədlərini tanımayıb, əksinə Azərbaycan ərazilərinə təcavüz edib. Azərbaycan ərazilərinin işğalı deyə sərədlərlərin toğrulmazlığını pozub hesab edirəm ki, sizin də qeyd etdiyiniz kimi o bizim gözlədiyimiz və ona doğru çox sürətlə addım atdığımız o böyük sülh sazişinin imzalanması istiqamətində çox uğurlu addımlardan biri də məhz Sochi görüşü və Sochi görüşünün nəticəsi olaraq Sochi bəyanatı oldu ki, bu Ermənistan cəmiyyətində ciddi şəkildə təsir göstərib və Ermənistan cəmiyyəti artıq üçüncü bir bəyanatın Azərbaycanın xeyrinə və Ermənistan dövlətinin o işğalçılıq və təcavüzkar siyasətinin zə ərinə olan bir sənədi artıq öz qarşısında görməkdədir. Ə, bu həftə hər kölkə baş nazirlərinin demarkasiya və delimitasiya ilə bağlı görüşü olmalı idi. Necə düşünürsüz? Brüssel görüşünə qədər bu məsələ üzərliyini tapa bilərmi? Əslində ə, elə Mən qeyd etdiyim kimi, Rusiya prezidenti Vladimir Putin də səsləndirdiyi kimi, baş nazirin müavinləri səviyyəsindəki o komissiya bu həftə görüşəcək və e, Moskvada görüş keçiriləcək və o görüşdən sonra real addım atılmış addımlarla bağlı və qəbul edilmiş qərarlarla bağlı cəmiyyətə və mətbuata məlumatlar veriləcək. Mən düşünürəm ki, bu Brüssel görüşündən öncə olması da bu mühüm bir addımdır və düşünürəm ki, Brüssel görüşünün keçilməsi zamanı ikitərəfli ilk dəfə Azərbaycan dövlətinin başçısı ilə e, Ermənistanın baş naziri arasında bunda müharibədən sonra, yəni 2-ci Qarabağ müharibəsindən sonra ilk dəfə iki tərəfli görüş olacaq. Hesab edirəm ki, o görüşün keçilməsi və o görüşün gedişatı ilə bağlı çox mühüm rol oynayacaq bu ə, məlumat. Çünki Sochi görüşündən sonra artıq bəyanat cəmiyyətə elan olunsa da, məs o həmin o komissiyanın görüşü ilə bağlı, komissiyanın gördüyü işlərla bağlı cəmiyyətə hələ ki məlumat verilməyib. Çünki həmin o görüşdə yəqin ki siz xatırlayırsınız ki, prezident Vladimir Putin də səsləndirdi ki, 1 il keçib artıq ə, münazikşanın daha da o tarixlə görüşmasından və o noyabr tarixli bəyanatın imzalanmasından artıq 1 il keçib və bu 1 il ərzində görülən işlərlə bağlı biz müzakirələr aparırıq və bundan sonra da aparacağıq və məhz həmin o müzakirələr, o müzakirələrin nəticə nəticələri ilə bağlı məhz həmin o komissiya, yəni baş nazirlərin məvilləri səviyyəsindəki fəaliyyət göstərən o komissiya artıq cəmiyyətə açıq şəkildə məlumat verəcəkdir. Və bir də istərdim ki, əgər qısa cavab versəydiz məmnun olardım. Görüşdən əvvəl Paşinyan yəni ölkə daxili üçün belə sərt bəyanatlar verir heçcür dəyişməz mövqe nümayiş etdirdi. Görüşdən də sonra bizim heç bir fikir ayrılığımız yoxdur ifadəsini də işlətdi. Yəni belə cümlələr qurdu. Bu ümumiyyətlə bax bu bəyanatlar, bu açıqlamalar həm Ermənistanın, həm də ümumiyyətlə Ermənistanın siyasi liderinin e, e, hansı sifətlə malik olduğunu göstərir. Necə bir e, bizim üçün bir görüntü sərt. E, Əslində bu eləmiş? adam hakimiyyətə gəldiyi dövrdən çox ziddiyyətli bir xarakterə, atdığı e, addımlarla, səsləndirdiyi fikirlə çox ziddiyyətli xarakter daşıyır və mən düşünürəm ki, o orada məsbu şəxslər səsləndirməklə həm Ermənistan cəmiyyətinə, həm də atəti Minsk qrupunu yenidən canlandırmaq istiqamətində məs Brüsselə e, mesajlar verdi. Düşünürəm ki, bu elə bir daha Ermənistana rəhbərlik edən Nikol Paşinyanın mahiyyətini və iç üzünü ortaya qoydu, amma təbii ki, Ermənistan dövləti kimi onun da başqa alternativi və çıxış yolu yoxdur. Təşəkkür edirəm maraqlı söhbət üçün. Bir daha xatırladım ki, studiyamızın qonağı siyasi və hüquqi strateji araşdırmalar mərkəzinin rəhbəri, siyasi şərhçi Xəyal Bəşirov idi. Salamat qalın.